Növbəti xəbərimiz qərb bölgəsində bir kənd, daha doğrusu kənd sakinləri, daha dəqiqə həmin kənd sakinlərinin məşğuliyyəti haqqındadır. Və o kəndin bütün sakinləri kök əkib becərir və qazancını kökdən götürür. Yox ki, bu kənddə elə bir kök bitir ki, baba nənəni, nənə nəvəni çağırır və həmin kökü torpaqdan çıxarmaq olmur. Amma hər halda bu kəndin kökləri çox bərəkətlidir. 180 hektar ərazidə kök əkiblər və 100-dən çox yük maşını ilə hər il məhsulumuz xarici ölkələrə də satışa çıxarılır. Ölkə bazarının yerkökünə olan tələbatının əsas hissəsini Tovuz rayonunun kürətrafı kəndi olan Hunanlar kəndinin fermerlərə ödəyirlər. Qeyd etmək istəyirəm ki, bu il bu kəndin ərazisində yerkökü əkənlərin sayı 30% artıb. Belə ki, hazırda bu kənddə 250 hektardan çox ərazidə yerkök əkilib. Təkcə ötən il Hunanlar kəndində 180 hektar ərazidə kök əkini həyata keçirilib. Amma görünür, məhsulun satışının yaxşı olması fermerlərə stimul verib. Belə ki, kökün 1 kilogramını topdan satışdan 50 qəpiyə satan fermerlər gəliri ilə mayasını hesablayıb. Məlum olub ki, ən gəlirli sahələrdən biri də kökdən gələn gəlirdir. Gələn aydan etibarən fermerlər yayda əkdikləri yer kökünü çıxarmağa başlayacaqlar. Bu sulanmayız da qutarıb, çıxartmaq lazımdır. 5 gündən sonra, 10 gündən sonra, ancaq o birisi apreldə çıxacaq. Hunanlar kənd bələdiyyəsinin sədri də təsərrüfatında 2 hektara qədər yer kökü əkdiyini və yaxşı gəlir əldə etdiyini deyir. Bundan başqa bələdiyyə sədri bildirdi ki, il ərzində 100-dən çox yük maşını məhsulu xarici bazara daşıyır. 100% respublikanı təmin eləsə də, hardasa bir 60-70%-dən artında indi ölkələrinə yəni göndərir bu məhsullar. Hunanlar kəndində fermerlər əsasən torpağı 2 dəfə becərməklə məşğuldurlar. Demək olar ki, heç bir istirahət verilməyən torpaqda ilkin olaraq təxminən avqust ayında səpilən hazırda bu yer kökünün salafan örtüyünün altında olan hissəsidir. Digər bir hissəsi isə artıq onun çıxarıldığı dövrə təsadüf edir. Bu həm də fermerə imkan verəcək ki, torpağı bir ildə 2 dəfə əkdiyi üçün subsidiya alsın. Fermerlər bildirir ki, yay əkini qış əkini ilə müqayisədə xərci azdır. Hazırda kənddə yaz əkininin səpininə də start verilib. Bunu səpiri yaz üçün. Yəni, aprel ayının 15-də bizdə artıq satış başlayır. Qeyd edək ki, fermerlər növbəti ildə bu məhsulla bağlı əkin sahələrini genişləndirməyi düşünürlər. Hürəliyeva, Vasif Vaqifoğlu, Rəşad Əli İskəndərov, Space Tovuz.